Baş nazir Novruz Məmmədov tikinti obyektlərinin enerji təsisatı şəbəkəsinə qoşulmasına görə qoşulma haqqı məbləğinin təsdiq edilməsi haqqında Nazirlər Kabinetinin qərarında dəyişiklik edib. Son xəbər az, Baku WS istinadən xəbər verir ki, qərara aşağıdakı dəyişiklik olunub. Birinci hissədə 24 rəqəmləri və sözləri 20 rəqəmləri və sözü ilə əvəz edilib. İkinci hissədə 12 rəqəmləri və sözləri 10 rəqəmləri və sözü ilə əvəz edilib. Həmin qərarla təsdiq edilmiş bir nömrəli əlavə sahibkarların tələb olunan gücü 150 kilovata qədər olan mövcud və ya inşa ediləcək tikinti obyektlərinin enerji təsisatı şəbəkəsinə 24 gün müddətində qoşulmasına görə qoşulma haqqının məbləğinin adında 24 rəqəmləri və sözləri 20 rəqəmləri və sözü ilə əvəz edilib. Həmin qərarla təsdiq edilmiş 2 nömrəli əlavə sahibkarların tələb olunan gücü 150 kilovata qədər olan mövcud və ya inşa ediləcək tikinti obyektlərinin enerji təsisatı şəbəkəsinə onların istəyinə uyğun olaraq 12 gün müddətində qoşulmasına görə qoşulma haqqının məbləğinin adında 12 rəqəmləri və sözləri 10 rəqəmləri və sözü ilə əvəz edilib.